Nermanova rayonu Montin qəsəbəsi, Məmməd Arif küçəsi 27, ev 111-də yaşayan Həsən Əliyev, qonşusu Qəhrəman Qarayevin onun ata yurdunu dağıtdırmasından məhkəmənin qərarından şikayətçidir. Məsələ ilə bağlı Həsən Əliyev Kanal 13-ə ətraflı danışıb. Əliyev Həsən, 1-ci Qarabağ müharibə veteranı. Deməli, belə bir vəziyyət yaranır ki, mənim qonşu dediyim şəxs öz vəkillik hüququndan istifadə edərək öz xeyrinə qərar alıb mənim ata yurdumu, atamın evini, bizim evimizi bax bu günə saldırdı. Dəfələrlə prezidentə də müraciət elədim. Mehriban xanıma da müraciət elədim. Prokuraturiyada, daxili işlər orqanlarında. Bu adam özünə ev alırdı. Bizim ailəni saldı ortaya. Evini də tutdurdu. Bu günlərə qoydu. Bu adam, yəni belə bir şey çıxır. Mən vətənimi qorudum, evimi qoruya bilmədim. Yəni ki, bizim ölkədə belənçi quldur dəstələri var. Cənab prezidentə müraciət edirəm. İndi canlı olaraq müraciət edirəm ki, cənab prezident, siz bu haqsızlığa necə göz yumursunuz? Bu hara kimi gedəcək? Bu adam özündən o qədər razıdır ki, deyir, mənim deyir, arxam da var, hər bir şeyim də var. Arxası deyir, arxam anardır, nə bilim, başqa deyir, prəhkəmələrdə bütün, hamısı mənim adamımdır. Qonşunuzun adı, soyadı necədir? Qonşumun adı, soyadı Qarayev Qəhrəman Maşallah oğludur. Bugün, gələn gündən bu günə kimi mənim atam anamı əsəbləşdirə, məhkəməyə günahsız bir insanları, qoca bir insanları məhkəməyə verə-verə, məhkəmələri də süründürə-süründürə, axırda da evini bu günə saldı, onlar dünyasını dəyişəndən sonra. 2020-ci ildə bu adam öz başına bir tərəfli qərar aldı pandemiya dövründə, sonradan da savadsız bir insan, qoca insan, göz görməyən insanların haqqına, hüququna belənsi girməyə çalışdı, tapdalamağa çalışdı bu Qarayev qəhrəman. Ana kimdir? Dediniz ki, deyir mənim arxamda. Bilmirəm, ana kimdir? Bu məhkəmədə işləyir, bilmirəm. Harada işləyir? Hansı məhkəmədə işinizə baxılır? Bizim məhkəmə Nərmanov rayonunda, apellyasiyada bir daha ali məhkəmədə oldu. Vəkil tutduq, vəkilərimizdən aldı. Sizin vəkili necə əlinizdən ala bilər? Bizim vəkilimizi, işte, sadə yolundan vəkilimizi elə aldı ki, vəkil dedi, mən bundan artıq sizə heç nə edə bilmərəm. Pulumuz da əlimizdən aldı, vəkil aradan çıxdı, getdi. Telefonumuza cavab vermədi. Məhkəmənin qərarıyla mı bu cür belə söküntü işləri aparır qonşumuz? Bəli, məhkəmə əlində qərar tutub ki, bunu məhkəmə, ali məhkəmə qərar verib, bura sökülməlidir, mən yaşamalıyam burada. 35 ildir mən yaşayıram, 3 ildir bu yaşayır burada. Bu adam mənim evimi dağıtmaqla məşğuldur. Mənim tikilimi tak tutdum. Ha, bu bilə gördüyünüz, bax bu darma, dağıntı, ziyan hamısını bu adam. Məhkəmənin qərarı varsa, icra orqanlarının müşahidəti ilə bir yerdə bu söküntü işləri aparmalıydı. Yəni, icra orqanlarının nümayəndəsi buradaydı, yoxsa necə? Onlar da buradaydı. Bizim sözümüzə heç bir məhəl qoymadılar. Evin sənətini göstərdik ki, hər kəsin özünün öz qranitsası var. Biz bu buranı bağlamışdıq bundan qabaqçı ev sahibinin vaxtında. Ev sahibinin vaxtında bağlamışdıq. Bu hansı yolla bu evi keçirdi hələ, ondan sonra başladı. Bizi babeləti şantaj edib, hədəliyə bizi bax bu gün bu vəziyyətə gətirdi, çıxartdı bizi. Qardaşımı gecəli ilə məhkəmə qurdurtdurdu Qarayev qəhrəmanı zakazından. Ondan başqa, deməli, 2021-ci ildə mənim anam rəhmətə getməmişdən qabaq bir dəstə yenə töçdü buraya icraçıları. Hər gün icraçı gəlirdi buraya, hədə qorxu gəlirdi bizə. Sonradan icraçıları töçdü. Bu pəncərənin ağız deşiyini açdırdı. Yəni çəkilişim var, göstərə bilərəm. Sonradan aradan anam rəhmətə gedəndən sonra, atam rəhmətə getməmişdən qabaq yenə töktü buraya bir dəstə icraçıları. Töktü buranı, bir partiya yenə dağıtdı, töktü. Sonra atam rəhmətə gedəndən sonra bura artıq ev havada qaldığını nəzərdə alaraq bilmədim bu. Nə yəni için? Sizin adınıza keçməmişdir. Ev bizim adımıza olmadığına. Bu adam təzədən töktü bura bütün o icra orqanlarını pajarından, yanğından söndürmə mühafizə idarəsindən çağırtdırmışdı. Hansı ki ölkənin bir yerini yananda heç o pajar yanğın mühafizə idarəsinin işçiləri heç gedib çata bilmir ora. Bir insan xəstələnir, heç ora həkim gedib vaxtında çata bilmir. Ancaq burada hadisə baş verməmişdən qabaq gəlib çıxmışdı həkimlər. Bir həkim dəstəsi qrupu. Sonradan o adam polis. Hansı ki biz polisə müraciət edirdik ki, belə bir vəziyyət var, bizim hüquqlarımız tapdalanır. Deyirdi o mülki işdir, biz qarışmırıq.
Sonradan polis bizi geldi, hansı ki mənim qeydiyyatım bu evədir, müdafiəsinə gəlmişəm. Məni o qapıdan çölə içəri buraxmadılar bunlar. Qardaşım 102-yə zəng edir, 102 işçilərini bura göndərir, onlar qardaşım götürüb aparır, 5 saat içəridə saxlayıblar. Bura dağılandan sonra buraxıblar. Budur mu hüquq, budur mu qanun, budur mu dövlətin yaratdığı bizə qayğı, qazilərinə, nə bilim, adi vətəndaşına. Bununla əlaqədar polislərin bu addımlarıyla əlaqədar cənab Vilayət Eyvazova müraciət etmişsinizmi? Bəli, mən Daxili İşlər Nazirliyinə məktub yazdım. Heç bir əsas, bir tək yazdılar ki, məktubunuz çatıb araşdırılır. O araşdırılır, bu araşdırılır. Heç bir araşdırmanın nəticəsi yoxdur. Biz səhviyik, biz günahkarıq, biz nəyik, biz düzük, o haqqında bizə bilir. Heç bir məlumat verilmir. Bugünkü gündə, bax, bizim günümüz sağlığımız budur. Biz evimizə rahat girib çıxa bilmirik. Bu adam özünü, əstəğfurullah, Allah sayır. Nə sayır bilmirəm bu adam özünü. Hədəliyir, qorxudur. 500 manat da məni cərimə elətdirdi. Hansı ki burada mənim yaşlı, qoca atamı bir dəstə icra nümayəndələri qoca kişini burada əllərini atıb vurmaq istəyəndə mən də gəldim gördüm ki, kişini sıxcalayırlar. Hətta itələmişlər, kiçik sıyırılıb, gözü yaralanmışdır. Əlimi, lomu əlimə götürdüm ki, vuram. Onu əllərində əsas tutdular, mənə 500 manat cərimə kəstirdilər. Yolun ortasından çağırdırdı, məni aldadaraq əlimdən vəsiqəmi aldı, şəxsiyyət vəsiqəmi. Mənə məhkəmə qurdular, 500 manat cərimə kəstirdilər. Hansı ki, mən o pulu məndən aldılar. Qonşunuz bu evi neçə ildə alıb və siz bu çəkdiyiniz hasarı ondan nə qədər əvvəl çəkmişsiniz? Biz o hasarı ondan 2 il əvvəl çəkmişik. 2 il əvvəl çəkmişik. Ondan sonra bu evdən onu hansı variantla alıb? Bu evin, deyək, mən belə nəzərdə tuturam ki, bu evi ucuz variantla alıb. İndi qiymətləndirməyə çalışır, dəyərləndirməyə çalışır. Onun haqqını, əvəzini bizdən çıxmağa çalışır bu adam. Həmən pulu bizdən, yəni ki, bu vəziyyətə salıb eləyir. Biz o adama məcbur eləmədik ki, sən gəl özünə ev al, mənim evimdə o günə sal. Prezidentə müraciət etmişsinizmi? Bunu haqsızlıq hesab edirsiniz? Məhkəmə hüquq orqanlarından narazısınız? Bəli, mən prezidentə müraciət eləmişəm. Mənim valideynimin bir qazı kimi, bir vətənin sevən bir vətəndaş kimi. Prezidentimin, həmişə prezidentimə mənim simpatiyam olur. Sübut deyə bilərəm. Heç prezidentim prezident olmamışdan qabaq. Həqiqətən mənim simpatiyam olur bu adamın. Müraciət elədim, heç bir cavab gəlmədi. Heç bir cavab gəlmədi. Məhkəmədə oturanda söz istədim. Məhkəmə dedi ki, sənin qadın var bu siyahda? Dedim, yox. Dedi, çıx çölə. Məhkəmələrin bir tərəfliyi. Haqsızlığı. Yəni ki, mən bir vətəndaş kimi, mən bu ölkədə artıq haqlı bir şey görmürəm. Kimisə də əlində qələmi var və əynində dövlətin forması var. O, hökümlüdür, vətəndaş hökümsüzdür. Bundan sonra hansı addımlar atmaq istəyirsiniz? Əmlakınıza dəyən zərərlə qədər Avropa Məhkəməsində müraciət etmək fikriniz var mı? Bundan sonra mən, əgər bu iş indi müraciət eləmişik Prezident Administrasiyasına baxılmasa, mən bu evi belə bir fikirə gəlmişik ki, ailəliksə biz hamımız, bu evi dövlətə, icra hakimiyyətinə təhvil verib, bizi başqa bir ölkədə təminatımızı vermək şərti ilə bizi bu ölkədən deportasiya eləsin bilmirəm, sürgün eləsin bilmirəm. Bundan başqa belənçi bir təhqirə mən dözməyəcəm. Mən vətənimi qorudum deyirəm, evimi qoruya bilmədim. Mən bax, ələl xüsus cənab prezidentə müraciət edirəm. Vətənimi qorudum, evimi qoruya bilmədim. Sənin belənçi məmurların ucubatından bu evin sənəti var. Bu evin sənətində Ulu Öndər Heydər Əliyev verifdi. Ermənistandan gələn vətəndaşlara. Dövlət bizə bir manat verməyib, biz öz gücümüzün üstündə dövlətimizə dəstək olmuşuz. Canımızla, qolumuzla, qanımızla. Bugünkü gündə biz belənçi bir, hansı ki adını hüquq sünas qoyub, bugün heç bir vətəndaşın, mən o yüzə yüzdə deyə bilərəm ki, vətəndaşları necə aldadır bu? Bizi necə bugünə salırsa da, deməli bu adam vətəndaşları deyilən aldadır. Öz şəxsi mənəfəyi üçün. Mənim onun zaborun daxilində işim yoxdursa da, onun mənim də həyatımdə işi olmamalıdır. Mən o həyatə qarışmıramsa da, o da mənim həyatıma qarışmamalıdır. Mən bunu istəyirəm, dövlətimdən bu işi araşdırılsın. Hüquqi cəhətdən araşdırılsın, mənəvi cəhətdən araşdırılsın. Mən müraciət edəcəm. Bütün nə qədər gücüm çatdığı mediaya, nə bilim, orqanlara, Avropa Şurasına, hara gəldi məktubu yazıb göndərəcəm. Xahiş edirəm, sizdən mənim bu harayımı
el çatan yerlere çatdırasınız. Zəhmət olmasa özünüzü təqdim edin. Həsən bəy sizə müraciət etdiyini, evinin bu cür dağıldığını qeyd edir. Mən 2-ci qrup Qarabağ qarşısı Gülənir Özayət Bayramoğlu. Bizim baş idarəyə şikayət olunub bu ev barədə. Biz də Nərmanov cəmiyyətinin filialı olaraq mən də gəlmişəm. Öz bir baxım görüm nə məsələdir, nədir. Onu araşdırmaq üçün gəldik. İndi mən gelip onu gördüyümün hamısını cəmiyyətimizin sədrinə məlumat verəcəm. Biz lazım olan orqanlara müraciət edəcəksiniz. Müraciət edəcəyik, bəli. Bizim veteran da əlbəttə bizim döyüş yoldaşıdır. Bir hayli şey olmaz, amma biz köməkli eləmiyik. Lazım yerə biz də məlumatlar verəcəyik. Biz də indi bunu araşdırdıq, baxdıq, gördük. Gördüklərimizi sədrimizə məlumat verəcəyik, məlumatlandıracaq. İndi özləri necə lazımdır, hara lazımdır, özləri şikayətlərini yazacaq. Bax, baxın gözəl, gözəl dövlət işçiləri, başçıları, baxın. Baxın, mənimsəməyə çalışır. Mənimsəməyə çalışır. Baxın, gözəl prezidentim. Bax, siqnal istəyirsən, bu siqnal. Abdülləzim kişinin rəhmətə gedəndən sonra Qarayev qəhrəman özünü bu məhlənin reketi sahib. Reketi. Hüquqşünasdır. Bütün qanunları bilir. Deyir ki, sizə heç nə düşmür. Bu evi siz erməndən alırsınız, mən də sizin əlinizdən alırım. Cənab prezident, bax. Baxın, bu da onun quldur dəstəsi. Quldur dəstəsi belə dağıdırlar Abdülləsir kişinin evini. Rəhmətə gedəndən sonra hərəkətə keçirdi. Rəhmətə gedəndə ondan qabaq gəlmədi, qərarla gəlmədi, indi gəldi. Baxın, bax bu da sizə siqnal. Cənab prezident, bax, Qarayev qəhrəman. Vəkillər kollegasının üzvü. Kişi, bizim hüququmuzu bunlar müdafiə edəcək. Bax, cənab prezident. Bu da sizə veriliş, vəkiliş, bu. Bir rəhmətə gedəndən sonra hərəkətə keçib. Evini böyütməyə çalışır. Vəziyyəti pisdir. Şəraiti yaxşıdır. Pisdir vəziyyəti. Baxın, özünə şərait qurur. Rəhmətli Abdüllətif kişinin evini çürməklə özünə şərait qurur. Cənab prezident, bu da sənə siqnal.